Mövzumuz dünya iqtisadiyyatının ümumi coğrafi səciyyəsidir. Başlayıram mən bu dərsi izah eləməyə, siz də diqqətlə qulaq asırsınız. Dünya iqtisadiyyatı dedikdə, iqtisadiyyat ümumiyyətlə bilirik ki, economics sözündən götürülüb ev təsərrüfatı deməkdir. Və iqtisadiyyat hər bir ölkənin özünün bir iqtisadiyyatı olur və həmin iqtisadiyyatın inkişafı da ölkənin ayrı-ayrı sahələrindən gələn gəlirlər hesabına inkişaf edir. Elmi-texniki inqilabdır. Atom enerjisindən istifadə ilə əlaqədar hərbi texniki inqilab adlanıbdır. Sonra mikroelektronika inqilabı falan adlandırılıbdır və dünya təsərrüfatının həm sahəvi, həm də ərazi quruluşuna güclü təsir etmişdir. Təsərrüfatın həm sahəvi quruluşu var, həm ərazi quruluşu var. Sahəvi quruluş dedikdə dünya, region, ölkələrin ümumdaxili məhsulda təsərrüfat sahələrinin payı nəzərdə tutulur. Yəni, ümumdaxili məhsulda dünya ölkələrində, regionda təsərrüfat sahələrinin payı nəzərdə tutulursa, bu təsərrüfatın sahəvi quruluşudur. Tutaq ki, ümumdaxili məhsulda, Azərbaycanda ümumdaxili məhsulda xidmət sahələrinin payı çoxdur, sənaye sahələrinin payı çoxdur, kənd təsərrüfatı sahələrinin payı çoxdur. Bu təsərrüfatın sahəvi quruluşudur. Təsərrüfatın sahəvi quruluşu əhalinin müxtəlif sahələrdə məşğulluq nisbətinə əsasən müəyyən edilir. Diqqət eləsiniz, sənayeləşmə dövrü, sənayeləşməyə qədərki dövr, sənayeləşmə dövrü, post-sənaye dövrü, düzdür. Artıq istər sənaye, istər kənd təsərrüfatı, istər xidmət sahələri getdikcə hansı sahənin payı çoxalır? Xidmət sahələrinin. Nəyə görə? Çünki xidmət sahələri elmi, texnika, texnologiya inkişaf elədiyinə görə xidmət sahələrinin payı çoxalmağa başlayıbdır və getdikcə də kənd təsərrüfatı sahələrinin payı azalmağa başlayıbdır. Dünya ölkələri təsərrüfatın sahəvi quruluşuna görə 3 mərhələdən keçibdir. Aqrar, sənaye və post-sənaye mərhələsindən. Aqrarda ölkələr əsasən kənd təsərrüfatı ilə məşğul olur. Sənayedə əsasən sənaye sahələri ilə məşğul olur. Post-sənayədə əsasən ölkələrin əksəriyyət əhalisi xidmət sahələrində çalışır. 18-ci əsrin ikinci yarısına qədər dünya təsərrüfatı aqrar quruluşa malik olmuşdur. Bu dövrdə maddi istehsalın əsas mənbəyi kimi nə idi? Kənd təsərrüfatı idi. Bəzi dünya ölkələrində hazırda da bu aqrar mərhələdədirlər. Yəni, təsərrüfat quruluşu aqrar olaraq qalır. Həmin ölkələrin iqtisadiyyatının əsasını yalnız bir və ya bir neçə kənd təsərrüfatı məhsullarının istehsalı təşkil edir. Belə ölkələrə monokultur ölkələr deyilir. Sənaye inqilabından sonra maddi istehsalda sənaye məhsulunun həcmi artmaqla sənaye quruluşu dövrü başladı. 18-19-cu əsrlərdən ET-nin başlanmasına qədər Avropa və Şimali Amerikada sənaye quruluşu hakim olmuşdur. Yəni, kənd təsərrüfatı ilə məşğul olan ölkələr aqrar ölkələr. Artıq sənaye ilə məşğul olan ölkələr sənaye. İndi baxaq, ET dövründə xidmət və informasiya sektorları sürətlə inkişaf etməyə başladı. Qərb ölkələrində, xüsusilə Qərbi Avropada, Almaniya, İtaliya, Fransa, Böyük Britaniya və bu kimi ölkələrdə sənayedə istehsalın avtomatlaşdırılması ilə işçi qüvvəsinin maddi istehsalının sektorundan xidmət sektoruna axını baş verdi. Artıq xidmət sahələri inkişaf elədiyinə görə bu dövrə biz nə deyəcəyik? Post-sənaye dövrü deyəcəyik. Post-sənaye dövrü iqtisadiyyatda keyfiyyətcə yeni bir mərhələyə qədəm qoydu ki, buna deyirik modernləşmə mərhələsi. Bu cümləyə xüsusi diqqət edirik. Post-sənaye dövründə iqtisadiyyat keyfiyyətcə yeni mərhələyə qədəm qoyur ki, buna modernləşmə mərhələsi deyilir. Modernləşmə artıq maşın və avadanlıqların, texnoloji proseslərin müəyyən tələb və normalara uyğun yenilənməsidir. Təsərrüfatın ərazi quruluşu dedikdə əhalinin, istehsal sahələrinin, müəssisələrin, sənaye rayonlarının ərazi üzrə yerləşməsi nəzərdə tutulur. Deməli, təsərrüfatın iki cür quruluşu vardı. Sahəvi quruluşu vardı, ərazi quruluşu var idi. Təsərrüfatın sahəvi quruluşunda ümumdaxili məhsulda təsərrüfat sahələrinin payı nəzərdə tutulurdu, 3 mərhələdən keçdi. Aqrar, sənaye, post-sənaye. Təsərrüfatın ərazi quruluşu dedikdə həmin o əhalinin, istehsal sahələrinin, müəssisələrin, sənaye rayonlarının ərazi üzrə yerləşməsi nəzərdə tutulur. Bu müəssisələr ərazi üzrə qeyri-bərabər paylanması regionların iqtisadi inkişafında və nəticədə əhalinin həyat səviyyəsində ciddi fərqlərin meydana çıxmasına səbəb oldu. Stat gətirərək bu günlər Azərbaycanda sənaye müəssisələrinin infrastrukturlarının çox hissəsi harda zəmlənibdir? Bakıda,
Ona görə də mütləq şəkildə burada nə tələb olunur? Artıq bölgələrdə əhalinin yaşayış səviyyəsi aşağı olur və regionların sosial-iqtisadi inkişaf proqramı çərçivəsində çalışırlar ki, regionlarla həmin ərazilər arasındakı kəskin təzadları, kəskin fərqləri, inkişaf fərqlərini aradan qaldırsınlar. Təsərrüfatı, sahəvi quruluşuna görə 3 mərhələdən keçdi. Aqrar, sənaye, post-sənaye mərhələsi. Amma ərazi quruluşuna görə hansı mərhələlərdən keçdi? Polisentrik, monosentrik mərhələlərdən. Poli çox deməkdir, monosentrik tək mərkəzli deməkdir. Polisentrik çox mərkəzli, monosentrik tək mərkəzli deməkdir. Bir qayda olaraq inkişaf etmiş ölkələr üçün polisentrik quruluş, inkişafda olan ölkələr üçün monosentrik quruluş hakimdir. Polisentrik quruluşa malik olan ölkələrdə iqtisadi rayonlar 4 tip ayrılır. Buna xüsusi diqqət edəcəksiniz. Deməli, hansı rayonlardır? Yüksək inkişaf etmiş rayonlar, köhnə sənaye rayonları, artıq tənəzzülə uğramış rayonlar, aqrar rayonlar, bir də yeni mənimsənilən rayonlar. Yüksək inkişaf etmiş rayonlar, elm tutumlu sahələr üstünlük təşkil edir. Məsələn, burada ABŞ-ın Kaliforniyasıdır, New Yorkudur, İtaliyanın şimalıdır, Parisdir, Londondur, Almaniyanın cənubudur. Köhnə, tənəzzülə uğramış rayonlar, faydalı qazıntı hasilatı ilə zəngin olan ərazilər. Vaxtı ilə yüksək inkişaf etmişdir. Hazırda sənaye sahələri üstünlük təşkil edir. ABŞ-da Appalaç, məsələn, daş kömür yataqları, Almaniyada Sardır, Britaniyada Qara İngiltərədir, Rusiyada Uraldır, Volqa boyudur. Aqrar rayonlar, artıq burada kənd təsərrüfatı üstünlük təşkil edir. İtaliyanın cənubu, Fransanın qərbi, İspaniyanın mərkəzi. Diqqət çəkən məqam, İtaliyanın şimalı yüksək inkişaf etmiş rayondur, İtaliyanın cənubu aqrar rayondur. Aydın oldu, bunlara xüsusi diqqət eləyəcəksiniz. Yeni mənimsənilən rayonlar, yəni ekstremal şəraitə malik olan rayonlardır ki, bunlar ya səhralıq ərazilər olacaq, ya da ki, qütb ətrafı əraziləri stat çəkə bilərsiniz. Məsələn, fikir verin, Alyaska, Grenlandiya, Rusiyanın Sibir regionu, düzdür, bir də Avstraliyanın səhra rayonlarını stat çəkməyi olar. Latin Amerikası, Asiya, Afrikanın inkişaf etməkdə olan ölkələrində təsərrüfatın ərazi quruluşunun monosentrik forması, yəni tək mərkəzli forması üstündür. Bu, ölkələrin keçmiş müstəmləkə tarixi ilə əlaqədardır. Yəni, vaxtı ilə onlar digər ölkələrin müstəmləkəsi olduğuna görə onların inkişafı ləngiyir və tək mərkəzlilik yaranır. Belə ölkələrdə təsərrüfat əsasən bir mərkəzdə, ölkənin paytaxtında ya da ki, liman şəhərlərində cəmlənir. Ölkənin daxili rayonlarında əsasən mineral xammal, kənd təsərrüfatı məhsulları ixrac olunur. İxrac üçün hara gətirilir? Paytaxtda və ya liman şəhərlərinə göndərilir. Belə ölkələrdə sənayenin mərkəzi ilə zəif inkişaf etmiş rayonlar arasında nəqliyyat əlaqələri zəifdir. Daha sonra həmkarlar, bax, monosentrik quruluşu görürsünüz tək mərkəzlidə. Ya paytaxt şəhərlərdə, ya liman şəhərlərində yerləşdirilir. Gətirilir mərkəzi hissələrdə istehsal olunur, hasil olunur faydalı qazıntılar. Gətirilir mərkəzə, liman şəhərlərinin, oradan da dünya bazarına hasil göndərilir. Polisentrik quruluş çox mərkəzli deməkdir. Bunu da həmçinin buradan görmüş ola bilərik. Ölkənin regionlarının inkişaf səviyyəsi arasında fərqləri aradan qaldırmaq məqsədi ilə dövlətlər regional siyasətlər həyata keçirir. Regional siyasət nədir? Məqsədi nədir? Regional siyasət istehsalın, əhalinin ərazi üzrə səmərəli yerləşdirməsi məqsədi ilə aparılan dövlət siyasətidir. Bunun üçün dövlət hüquqi, inzibati, təbliğati, iqtisadi, sosial, ekoloji tədbirlər sistemi həyata keçirir. Regional siyasət inkişaf etmiş ölkələrdə daha geniş miqyasda həyata keçirilir. Bu siyasət köhnə sənaye və aqrar rayonların inkişafı, ekstremal şəraitə malik ərazilərin mənimsənilməsi, iri şəhərlərin böyüməsinin qarşısının alınması və s. istiqamətlərdə aparılır. Məqsəd nədir? Tutaq ki, Azərbaycanda regional siyasətin keçirilməsində. Regional siyasətin həyata keçirilməsində əsas məqsəd tutaq ki, Biləsuvarda iqtisadi inkişafa nail olmaq, Biləsuvarla tutaq ki, deyək, Şirvan şəhəri arasında və yaxud da ki, Şamaxı ilə Bakı şəhəri arasındakı iqtisadi inkişafdakı fərqləri, əhalisinin yaşayış fərqlərini aradan götürmək, həmin ərazilərə hansısa bir infrastruktur sahələri yerləşdirmək, sənaye sahələri yerləşdirmək və bir qayda olaraq da bir növdə əhalinin Bakı şəhərinə axımının qarşısını almaqdır. Siz bilirsiniz ki, təmərküzləşmə istehsalın iri müəssisələrdə cəmlənməsidir. Buna
təmərküzləşmə deyilir. Sənaye müəssisələri daha çox Bakı şəhərində cəmlənirsə, buna ərazi üzrə təmərküzləşmə deyilir. Bəli, təmərküzləşmənin qarşısını almaq üçün regional siyasətin həyata keçirilməsi birmənalı şəkildə qəbul olunmalıdır. İnkişaf etməkdə olan ölkələrdə isə maddi vəsaitin çatışmazlığı üzündən regional siyasət zəif aparılır. Bir sıra ölkələr var ki, bu ölkələr paytaxtlarını zəif inkişaf etmiş ərazilərə köçürməklə onların inkişafına nail olmağa çalışır. Testlərdə də düşür. Braziliyadır, Nigeriyadır, Qazaxıstan kimi ölkələr. Azərbaycan təsərrüfatının sahəvi quruluşunda diqqət etsək görəcək ki, hansı sahə birincidir? Sənaye sahəsi birinci yerdə durur. 33,7%. İkinci yerdə hansı sahə tutur? Sosial xidmətlər. Daha sonra təsərrüfatın sahəvi quruluşu. Biz bilirik ki, təsərrüfat sahəvi quruluşuna görə 4 sektora ayrılır. İqtisadiyyat 4 sektora ayrılır. Birinci sektor, ikinci sektor, 3 və nəhayət 4-cü sektor. Birinci sektor faydalı qazıntıların hasilatı, kənd təsərrüfatı, meşə tədarükünü özündə birləşdirir. İkinci sektor emal edici sənaye sahələrini, energetika, maşın qayırma, metallurgiya, kimya, yüngül, yeyinti, meşə sənaye kimi sahələri özündə birləşdirir. Üçüncü sektor xidmət sahələrinə, yəni ticarətdir, nəqliyyatdır, turizmdir, rabitə və bank xidmətləridir, səhiyyə, təhsili özündə birləşdirir. Dördüncü sektor isə informasiya sahələrini özündə birləşdirəcək. Birinci sektorda insanlar təbiətdən istifadə etdikləri sahələri əhatə edir. İnsanlar təbiətdən istifadə etdikləri sahələri əhatə edir. Bu sahələrə faydalı qazıntıların hasilatı, kənd təsərrüfatı, meşə tədarükü daxildir. Faydalı qazıntıların hasilatı birbaşa nə ilə əlaqədardır? Əlbəttə, mineral ehtiyatının mövcudluğundan birbaşa asılıdır. Biz Əfqanistanda neft axtara bilərik, xeyr. Çünki Əfqanistanda mineral ehtiyat yoxdursa, orada hasilat sənayesi, neft sahəsi üzrə hasilat sənayesi olmayacaq. Dünyada ümumiyyətlə hasil olunan mineral xam mallar arasında hansı faydalı qazıntılar daha çoxdur? Nefti, qazdır, daş kömürdür, dəmir filizidir, boksitdir, misdir və digər faydalı qazıntılar. Birinci sektora əkinçilik də aiddir. Kənd təsərrüfatı da qeyd etdiyimiz kimi birinci sektora nələr aid idi? Bax, qrafikdə də qeyd etmişik. Faydalı qazıntıların hasilatı, kənd təsərrüfatı, bir də meşə tədarükü. Əlbəttə, əkinçilik və heyvandarlığı birləşdirən kənd təsərrüfatı və ağac tədarükü də təbii şəraitdən asılıdır. Tutaq ki, bir ərazidə otlaqlar çoxdursa, həmin ərazidə heyvandarlıq, əkinə yararlı torpaqlar çoxdursa, həmin ərazidə əkinçilik inkişaf etdiriləcək. Meşə sahəsi çoxdursa, ağac tədarükü də ümumiyyətlə orada inkişaf etdirilə bilər. Biz bilirik ki, Cənub meşə qurşağında kəsib ölkələrdə ağac tədarükü olunur, ondan sonra göndərilir Şimal Avropa ölkələrinə, Avropa ölkələrində orada meşə sənayesinin digər sahələri inkişaf etdirilir. İkinci sektordan danışacaq. Deməli, bunu dedik. Üzr istəyirəm. İkinci sektor əldə edilən ehtiyatların emalıdır. Bu sektora qeyd etdiyimiz kimi energetika, metallurgiya, maşın qayırma, kimya, meşə, yüngül və yeyinti sahələri daxildir. İqtisadiyyatın birinci və ikinci sektorları hasilat və emal edici sənaye ilə üçüncü və dördüncü sektorlar arasında nisbət dəyişmiş. Avtomatlaşdırma ilə əlaqədar sonunculara məşğulluq artmışdır. Yəni, dünyada insanların, əhalinin çox hissəsi 3 və 4-cü sektorda çalışır. Emal sektoru xüsusilə sənaye sürətlə inkişaf etməyə başlamışdır. Buna səbəb digər təsərrüfat sahələrinin inkişafının emal edici sənayədən asılı olmasıdır. Hər bir təsərrüfat sahəsi daxilində dəyişiklik baş veribdir. Təkcə bir sahədə yox. Yeni sahələr yaranır, bəziləri artıq öz əhəmiyyətini itirir. Məsələn, ET-dən əvvəl maşın qayırmada elektronika, elektrotexnika, robot istehsalı və s. yox idi. Amma bu sahələr sonradan yayındı, maşın qayırma sahələrinin sayının artmasına səbəb oldu. Maşın qayırma deyəndə, biz ümumiyyətlə bilirik ki, maşın qayırma 3 əsas kateqoriyada birləşir. Ağır maşın qayırma, ümumi maşın qayırma, bir də dəqiq maşın qayırma. Neft hasilatına və daşınmasına görə fərqlənən ölkələrə diqqət edin. Qırmızı dairə ilə neft ixrac edən ölkələrdir. Rusiyadır, ABŞ-dır, Kanadadır, Mərkəzi Afrika ölkələridir, Nigeriyadır, məsələn. Yaxın Şərqin zəngin ölkələrin Səudiyyə Ərəbistandır, Birləşmiş Ərəb Əmirlikləridir, Qətərdir, Küveytdir, Bəhreyndir. Buradan İrandır. Bunlardan əsasən daşınır Çinə, Hindistana, Qərb Avropaya, bir də ABŞ-a. Sonra, məsələn, qaz hasilatına və daşınmasına görə fərqlənən ölkələrə də diqqət eləsiniz. Görəcəksiniz ki,
qaz hasilatına və daşınmasına görə fərqlənən ölkələr də elə təxminən eyni sektordadır. Məsələn, Rusiyanın özündə, Qətərin özündə, Amerika Birləşmiş Ştatlarında, Kanadada, məsələn, Əlcəzairdən İtaliyaya, Əlcəzairdən İspaniyaya qaz kəmərləri mövcuddur. Buna xüsusi diqqət eləməyiniz vacib məqamlardır ki, bunların hamısını mən qeyd etmişəm. Ona da xüsusi nəzarət edəcəksiniz. Gəldik məsələn daş kömür hasilatı və daşınması. Buna xüsusi diqqət edin. Daş kömür məsələn ABŞ-da var. Daş kömür Cənubi Afrika Respublikasında, Çində, Hindistanda, Avstraliyada. Daş kömür Avropa ölkələrinin əksəriyyətində də daş kömür yataqlarına bir rast gəlmiş olacaq. Bunlara da xüsusi diqqət edəcəksiniz və yataqlar barədə birazdan mən sizə bilgi verəcəm. Yadda saxlayın bunları. Daha sonra boksit bilirik ki, alüminium xam malıdır və boksit hasilatına görə fərqlənən ölkələr. Məsələn, Braziliyadır, Surinamdır, Gayanadır, Venezueladır, Yamaikadır, Gvineyadır, Qərbi Afrika ölkəsindən, Qazaxstanda var, Rusiyada var, Çində var, Hindistanda var, Avstraliyada var. Dağ mədən sənayesinin təsərrüfatın yerləşməsinə təsiri qalmaqdadır. Bu sahəyə dəmir filizidir, boksitdir, alüminium xammalı, misdir, qalaydı, nikel və s. filizlərin hasilatı saflaşdırılması daxildir. Qeyri-filiz faydalı qazıntılardan fosforitdir, kükürdür, tikinti materialları da dağ mədən sənayesinə aiddir. Son zamanlar qeyd etmişik ki, mineral resurs ehtiyatının miqdarı azalmış, onların yaxın gələcəkdə tükənməsi problemi yaranmışdır. Biz bilirik ki, faydalı qazıntılar tükənən və bərpa olunmayan, bütün minerallar tükənən və bərpa olunmayandır. Yəni, bu barədə biz danışmışıq. Ona görə də bunlardan istifadə olunursa, tükənmə problemi yarana bilər. Buna görə mineral xammalın əsas idxalçıları olan inkişaf etmiş ölkələrin bəziləri resurslara qənaət etməklə öz tələbatlarını daxili ehtiyatlar hesabına ödəməyə çalışırlar. Dağ mədən sənayesində əsas yeri 3 ölkə, Kanada, Avstraliya və Cənubi Afrika Respublikası tutur. Əlvan metalların arasında alüminium əsas yer tutur. Alüminium xammalı, boksit, əsas xammal, alunit, nefelin. Azərbaycanda alunit yatağı var da, Daşkəsəndə zəylik alunit yatağı. Boksit hasilatı ilə emalı müxtəlif regionlarda yerləşir. Emal rayonları əsasən inkişaf etmiş ölkələrdədir. Bu isə çıxarılan boksitinin tərkibində metalın çox olması və istehsalın enerji tutumlu olması ilə əlaqədardır. Dəyərli həmkarlar, mən sizə bir şey demək istəyirəm. Deməli, məsələ nədir? Məsələ ondan ibarətdir ki, əlvan metalları biz bölürük iki yerə. Yüngül əlvan metallar, ağır əlvan metallar. Ağır əlvan metalların tərkibində ağır əlvan metal filizlərinin tərkibində qarışıq çoxdur. Ona görə onların saflaşdırılması bilavasitə hasilat rayonlarında həyata keçirilir. Aydın oldu. Ağır əlvan metalların tərkibində qarışıq çoxdur, filiz azdır. Ona görə onların saflaşdırılması bilavasitə hasilat rayonlarında həyata keçirilir. Əgər o daşınıb başqa yerdə saflaşdırılarsa, tullantı ayırdan təkrar hasilat rayonlarına qaytarılmalıdır. Nəticədə nəqliyyat xərcləri artır və sonda məhsulun mayə dəyəri yuxarı qalxmış hesab olunur. Amma yüngül əlvan metallar tərkibində filizin miqdarı çox olduğuna görə daha çox bunlar ucuz enerjiyə meyl eləyir. Baxın, burada da boksit hasilatı ilə emalı müxtəlif regionlarda yerləşir. Okay, burada bir sıxıntı yoxdur. Emal rayonları əsasən inkişaf etmiş ölkələrdir. Bu isə çıxarılan boksitin tərkibində metalın çox olması və istehsalın enerji tutumlu olması ilə əlaqədardır. Dünyada ən böyük boksit hasilatı rayonu Avstraliyanın şimalında York yarımadası hesab olunur. Çıxarılan filizin tərkibində ağır metalların, xüsusilə misin payı çox az olduğundan baxın, mis ağır əlvan metaldır. Tərkibində misin payı azdır. Ona görə onun emalı hasilat rayonlarında həyata keçirilir. Çünki filizin daşınması baha başa gəlir. Misin yalnız konsentrat şəklində daşınması daha əlverişlidir. Ən böyük mis hasilatı və emalı rayonları əsasən mis qurşaqları olan Anda ölkələrində, bir də Mərkəzi Afrika ölkələrində. Çilidir, Perudur, Anda ölkələrindən. Mərkəzi Afrikada da Kongo Demokratik Respublikasıdır, Zambiyadır, Zimbabvedir. ABŞ-ın, Rusiyanın, Çinin arasında da var. Ən məşhur yataq da Çilidə Chikukamata yatağıdır. Qalay wolfram filizləri Cənub-Şərqi Asiyada, İndoneziyadır, Malayziyadır, Taylanddır,
bu ərazilərdə çıxarılır. Qeyri-filiz faydalı qazıntılardan fosforitin ən böyük qurşağı Şimali Amerikadadır, bir də Florida yarımadasında da mövcuddur. Gəldik. Mineral ehtiyatlar bərpa olunmayan təbii ehtiyatlardır. Yəni bitir, tükənir. Məsələn, neftdir, qazdır, daş kömürdür, yandırılarkən enerjiyə çevrilir. Şərti yanacaq vahidi də 1 kiloqram daş kömür yanarkən ayrılan 7000 kilokalori enerjidir ki, o şərti yanacaq vahidi hesab olunur. Ən çox istiliyi verir 10500 neft, ikinci yerdə qazdır 9800, üçüncü yerdə daş kömürdür 7000. Eyni miqdarda enerji almaq üçün hansından daha çox götürülməlidir? Ən az istilik verən. Tutaq ki 10500 kilokalori enerji almaq üçün 1 litr neft götürülməlidir. Tutaq ki deyirəm 1,5 kub məsələn qaz götürülməlidir. Hardasa 10500-ü 7-yə böləndə nə qədər? 1,4 kub qaz götürülməlidir. 1,5 kiloqram da deyək ki daş kömür götürülməlidir. Deməli hansından daha çox istifadə olunur? Şərti yanacaq vahidi az olan, istilik vermə əmsalı az olandan daha çox götürüləcək. Qeyri-filiz faydalı qazıntılar bərpa olunmayan ehtiyatlardır. Əhəmiyyət daşıdığı qranitdir, bazaltdır, vulkan şüşəsidir, inşaatda istifadə olunur. Məişətdə gündəlik istifadə olunan adi duzda tükənən ehtiyatdır. Yer qabığı metallurgiya sənayesi üçün xammal əhəmiyyəti olan təbii ehtiyatlarla zəngindir. Lakin onların əksəriyyəti potensial ehtiyatdır, yəni istifadə olunmayan ehtiyatdır. Potensial ehtiyatların istifadəsi səmərəli deyil, çünki onlar daha dərin qatlarda yerləşir və ya tərkibi kasıbdır. Ehtiyatların dağlıq ərazilərdə yerləşməsi isə daşınmalar zamanı əlavə nəqliyyat xərcləri tələb edir. Mineral ehtiyatlardan səmərəli istifadə dövlətin daimi diqqət mərkəzində olan strateji məsələ olduğundan onlardan kompleks istifadə edilməsi üçün müxtəlif yollar tətbiq olunur. Mineral ehtiyatların bərpa olunmayan xüsusiyyətləri onların yeni süni əvəzedicilərinin axtarışı və tətbiqini tələb edir. Baxın, dövlətlərin diqqət mərkəzində olan əsas məqamlar mineral ehtiyatlardan səmərəli istifadə yolları üçün. Tutaq ki, yataqda olan təbii ehtiyatın tam hasil olunması. Hansısa bir yataqdan tutaq ki, Şahdəniz yatağından qaz çıxarılır, düzdür? Orada heç nə qalmamalıdır, belə deyək, dibinə daş atmaq lazımdır. İkinci, tərkibində filiz olan tullantılardan təkrar istifadə. Tutaq ki, bayaq dedik ki, misin tərkibində filizin miqdarı azdır, qarışıq çoxdur. Bir dəfə misi ayırdıq, təkrar bir də istifadə eləmək lazımdır. Filizin tərkibi kasıb olan suxurları emala cəlb etmək lazımdır. Xammaldan kompleks istifadə etmək lazımdır. Nədir? Yəni tullantısından da istifadə etmək lazımdır. Deməli, necə oldu? Yataqda olan ehtiyatın tam hasil olunması, tərkibində filiz olan tullantılardan təkrar istifadə etmək, filiz tərkibi kasıb olan suxurları emala cəlb etmək, xammaldan kompleks istifadə etmək. İkinci sektor qeyd etdik ki, necə sahədir? Emal edici sənaye sahələrini birləşdirir, əldə edilən ehtiyatların emalıdır. Gəldik, xüsusilə maşın qayırma, elektroenergetika, kimya sahələri daha sürətli inkişaf etməyə başlamışdır. Bu sahələrin artım sürəti digər sahələrin yüksək olduğu üçün maşın qayırmadır, elektroenergetikadır, kimyadır, testlərdə rastınıza çıxa bilər. Bunlara biz deyirik avangard üstüşlər. Birinci gəldik energetika. Energetika bölünür iki yerə. Yanacaq energetika, elektroenergetika. Yanacaq energetika deyəndə, yəni biz yanacağı nədən əldə edə bilərik? Neftdən, qazdan, daş kömürdən, qonur kömürdən, torfdan, şistdən, quru odundan və s. Elektroenergetika dedikdə istilik elektrik stansiyaları, su elektrik stansiyası, atom elektrik stansiyası, helio elektrik stansiyalar, bəzən günəş elektrik stansiyaları, qabarma elektrik stansiyalar, geotermal elektrik stansiyalar, külək elektrik stansiyaları. Deməli, birinci başlayırıq elektroenergetikada İES-lərdən. İES-lər elektroenergetikanın payında 63%. Elektroenergetikanın tərkibində payı 63%, yəni ən çox olandır. İki yerə bölünür. DRES-lər və SES-lər. DRES-lər yalnız elektrik enerjisi istehsal edir. Bir də İEM-lər, DRES-lər və İEM-lərə bölünür. DRES Dövlət Rayon Elektrik Stansiyasıdır. İES-lər həm də bölünür İEM-lərə. İEM-lər də istilik elektrik mərkəzləridir. DRES-lərdə yalnız elektrik enerjisi istehsal olunur. İEM-lərdə həm elektrik enerjisi, həm su buxarı istehsal olunur. Aydındır. Bunu da yadda saxlayın. İES-lər necədir? İES-lər nisbətən tez,
ucuz başa gəlir, lakin qiymətli yanacaqdan istifadə olunur. Ekoloji vəziyyəti korlayır. Təbii şəraitdən asılı deyil. İES təbii şəraitdən necə asılı ola bilsin ki? İES-lər həm xam mal, həm də istehlak rayonlarında yerləşdirmək mümkündür. İES-lər iki qrupa ayrılır. Qeyd etdikdə yuxarıda. Ancaq elektrik enerjisi istehsal edən dövlət rayon elektrik stansiyalarına həm elektrik enerjisi, həm də istilik enerjisi istehsal edən su buxarıda istehsal edən İEM-lər ayrılır. İEM-lər istehlak rayonlarında, trestlər əsasən qeyd etdik ki, harada yerləşdirilir? Qeyd etdik ki, harada yerləşdirilir? Deməli, enerji ilə yanaşı istilik verirlər, xam mal mənbələrinə meyl eləyirlər. Gəldi su elektrik stansiyaları. Deməli, su elektrik stansiyaları su elektrik stansiyalarında enerji tükənən, lakin bərpa olunandır. Su bilirik tükənir, bərpa olunur. Bərpa olunan su axını əsasında istehsal olunur və SES-lər əsasən dağ rayonlarında su məsrəfi çox olan, axma meyilliliyi, düşməsi böyük olan çayların üzərində tikmək mümkündür. Tikilməsi baha başa gəlir. İstehsal etdiyi elektrik enerjisinin maya dəyəri aşağı olur. Ekoloji cəhətdən də nədir? Su ilə işləyir, təmizdir. Su anbarlarından həm suvarmada, SES-lərin üzərində yaradılan su anbarlarından həm suvarmada, həm gəmiçilikdə, həm balıqçılıqda istifadə olunur. SES-lərin üzərində su anbarlarının həm də münbit torpaqların su altında qalmasına, qurun suların səviyyəsinin qalxmasına, torpaqların bataqlaşmasına gətirib çıxarır sonda. SES-lər Latın Amerikası, Kanada, Norveç, İsveç, Albaniya, Avstriya, Yeni Zelandiyada üstünlük təşkil edəcək. Dünyanın ən nəhəng süni bəndi Çində, Yansız çay üzərində tikilmiş 3 dərə su elektrik stansiyasıdır. 32 generatorunun hər birinin gücü 700 megawatt olub, ümumilikdə 22.400 megawattdır. Müqayisə üçün deyək, Mingəçevir su elektrik stansiyasının 6 generatorunun ümumi gücü 420 megawattdır. İndi biz burada qeyd eləmişik su anbarları. Məsələn, ABŞ-da Kolumbiya çayı üzərində Grand Coulee, Parana çayı üzərində Itaipu, Braziliya və Paragvayın enerji olan tələbatının ödənilməsində istifadə olunur. Sonra Rusiyada Yensey çayı üzərində Sayanşenskaya Krasnoyarsk, Çində Yansız çayı üzərində 3 dərə, Zamber çayı üzərində Cabora Bassa, Kariba, Zambiya və Zimbabvedə Cabora Bassa, Mozambikin ərazisində yerləşir. Nil çayı üzərində Viktoriya, Irtış çayı üzərində Buxtarma, Ankara çayı üzərində Bratsk, Fərat çayı üzərində Atatürk, Keban, Orinoco çayı üzərində Quri. Gəldik atom elektrik stansiyası. Atom elektrik stansiyaları yanacaq energetika ehtiyatı olmayan, lakin çox enerji tələb edən istehlak rayonlarında tikilir. Müsbət cəhəti onların istifadə etdiyi xam mal, yəni atom elektrik stansiyalarında torium, uran yataqlarının zəngin olması, istehsal olunan enerjinin ucuz başa gəlməsidir. Mənfi cəhəti isə tikilməsinin baha başa gəlməsi, su hövzələrinin radioaktiv tullantıları ilə çirklənməsi və tam təhlükəsizliyin təmin edilməsi ilə əlaqədar çətinliklərdir. Ən iri AES-lər Amerika Birləşmiş Ştatlarında, Fransada, Yaponiyada, Rusiyada, Belçikada, Almaniyada, İsveçrə kimi ölkələrdədir. Hindistan, Pakistan, Braziliya, Argentina kimi inkişaf etməkdə olan ölkələrdə AES-lər tikir. 1986-cı ildə Ukraynanın Çernobıl şəhərində atom elektrik stansiyasında baş verən qəzadan sonra ümumiyyətlə AES-lərin sayı xeyli azalıb. Bu partlayışdan sonra orada ekoloji vəziyyət kollaps vəziyyətinə gəlibdir. Ətraf mühit bioloji məhsuldarlığını əbədi itiribdir. 21-ci əsrdə ənənəvi olmayan günəş, külək, geotermal, qabarma enerji mənbələri, kömür, yanaş şist və torfdan alınan elektrik enerjinin alınmasında geniş istifadə olunması gözlənilir. Hazırda geotermal elektrik stansiyaları ABŞ-da, Meksikada, hansı ərazilərdə vulkanlar var, o ərazilərdə deyə bilərik. ABŞ-da, Meksikada, İtaliyada, Yaponiyada, Yeni Zelandiyada, Rusiyanın, məsələn, Kamçatka yarımadası ətrafında, qabarma elektrik stansiyalarından Fransada, ABŞ-da, Kanadada, Rusiyada, Çində fəaliyyət göstərir.
Təbii şəraitdən asılı olmayan elektrik stansiyaları, atom elektrik stansiyasından istilik elektrik stansiyalarıdır. Bu təbii şəraitdən asılı deyil. Amma daha çox asılı olan SES-dir, su elektrik stansiyaları. Geotermaldır, bir də qabarma çəkilmə elektrik stansiyalarıdır. Baxın, İES-lər daha çox hansı ərazilərdədir? Niderlandda, Polşada, Cənubi Afrika Respublikasında, Rumuniyada, Meksikada, aydındır. SES-lərdən xüsusilə burada nəyə diqqət eləyəcəksiniz? Albaniya, Efiopiya xüsusilə. Yəni burada meyilli ərazilər olduğundan dağ çayları ola bilər. Müəllim, sual verə bilərsiniz, hansı çay var ki? Olsun, Avstraliyanın şərqində Sakit Okean hövzəsinə axan belə adlı sanlı çay tanıyırıq, xeyr. Amma orada SES-lər fəaliyyət göstərir. Xırda çaylardır, gür axırlar, sürətli axırlar, meyilli ərazidən axdıqlarına görə hidroenerji potensialları böyükdür. Norveçdir, 937 SES var ölkədə, adam başına düşən istehsal olunan enerji istehsalına görə dünyada liderdir. Ən məşhur Alta çay üzərində, Alta Elf çay üzərində Alta SES-idir. Braziliyadır, Kanadadır, Albaniya, Efiopiya, Kolumbiya. Sonra gəldi atom elektrik stansiyalarda, Fransada, Belçikada, Koreyada, İsveçrədə, İspaniyada aydın oldu. İES-lərin üstünlüyü olduğu ölkələr Meksikadır, Niderlanddır, Polşadır, Rumuniyadır, Çindir. Bunları xüsusi qeyd eləmişik. Osman müəllim PDF-ində. Sonra SES-lərin üstün olduğu ölkələr Kanadadır, Kolumbiyadır, Braziliyadır, Norveçdir, Efiopiyadır. Bunlar deyə bilərik. Çinin ərazisində yansız say üzərində düşlərə. Sonra gəldi AİS-lər Fransa, Belçika, Koreyadır. Aydın oldu. Qabarma elektrik stansiyalarının tikilməsi üçün əlverişli olan su hövzələri. Baxın, Kanadadır, Rusiyadır, İngiltərədir. Bu kimi ölkələrdə qabarma elektrik stansiyaları tikilir. Qabarma nədir? Suyun vaxtaşırı olaraq qalxıb ətraf ərazini basmasına qabarma, yenidən öz vəziyyətinə qayıtmasına biz nə deyəcəyik? Çəkilmə deyəcəyik. Qabarma çəkilmələrdən nə məqsədlə istifadə olunur? Enerji alınmasında. Nədə istifadə olunur? Balıqçılıqda. Nədə istifadə olunur? Gəmiçilikdə istifadə olunacaq. Bunları da bilməyiniz vacib məqamlardır, dəyərli həmkarlar. Sonra gəldik, geotermal elektrik stansiyaları ABŞ-dadır, Meksikadadır. Bunları da xüsusi diqqət eləmək lazımdır. İslandiyadadır, Rusiyanın, Yaponiyanın, İndoneziyanın ərazilərində də biz bunlara rast gələ bilərik. Sonra gəldik, bütün yanacaq növlərinin istilik vermə qabiliyyəti eyni deyil. Təbii ki, eyni deyil. Çünki, məsələn, neftin istilik vermə qabiliyyəti 10.500-dür, qazda, məsələn, 9.800-dür, daş kömürdə 7.000-dir. 7.000-də şərti yanacaq vahidi kimi qəbul edilir. Yəni, 1 kiloqram daş kömürü yanarkən bayaq da qeyd etdik ki, 7000 kilokalori enerji ayrılır ki, buna biz şərti yanacaq vahidi deyəcəyik. Yanar maddələr neftdir, qazdır, daş kömürdür, torfdur, quru odundur, yanar şistdir. Deməli, 10.500-dür istilik vermə əmsalı, qazda 9.800-dür, daş kömürdə 7.000-dir, torfda 3.500-dür, quru odunda 2.800-dür, yanar şisti 2.100-dür. Əmsallar necə tapılır? Hamısını bölürsünüz, 7.000-ə tapırsınız. 10.500-ü 7.000-ə böləndə nə qalır? 1,5. 9.800-ü 7.000-ə böləndə nə qalır? 1,4. Bunlara xüsusi diqqət eləsiniz, yadınızdan çıxmaz heç vaxtda. Aydın oldu. Və yaxud da ki, daş kömürü 7.000-ə böləndə nə qalır? 1. Yəni, əmsal bir istilik vermə əmsalı. Torfda 3.500-ü böləndə nə qalır? 0,5. Quru odunda nə qalır? 0,4. Metallurgiya bölünür iki yerə. Qara metallurgiya, əlvan metallurgiya. Qara metallurgiya xammal və yanacağa meyil eləyir. Əlvan metallurgiya ucuz enerji mənbələrinə meyil eləyəcək. Qara metallurgiyanın əsas xammalı dəmirdir, manqandır, xromdur, daş kömürdür, bentonikçildir. Xüsusilə bunların şərti işarələrinə diqqət eləsəz daha gözəl olar. İstehsal mərhələləri hansı mərhələlərdən keçir? Hasilat mərhələsindən, saflaşdırma mərhələsindən, konsentrat, çuğun, polad. Polad, yəni prokatdır, son məhsuldur prokat. Orada boru prokat alınır, polad lövhələr alınır, rels alınır, armatur alınır, bolt alınır, qayka alınır. Dəmir fiziği ehtiyatı ilə fərqlənən ölkələr ABŞ-da yuxarı göldür, Rusiyada Kursk maqnit anomaliyasıdır, Ukraynada Krivoy Rogdur, Qazaxıstanda Kostanaydır və s. Daş kömür ehtiyatı ilə fərqlənən ölkələrə diqqət eləyin. ABŞ-dır, Almaniyadır, Polşadır, Ukraynadır, Türkiyədir, Rusiyadır, Çindir, Hindistandır.
Avstraliyada. Məsələn, Rusiyada Peçora, Moskva ətrafı, düzdür? Çində Fusin, Anshan, ABŞ-da Appalaç, Rusiyada Peçora, Kuznetsk, Tungus, Irkutsk, Lena, Avstraliyada Bowen, Sydney, Queensland, Yeni Cənubi Uels, Qazaxıstanda Qaraganda, Ekibastus, Polşada Yuxarı Sileziya, Ukraynada Donbas, Donetsk, Fransada Elzas, Lotarengiya, Britaniyada Midland, Uels, Yorkshire, aydın oldu. Yeni Cənubi Uels Avstraliyadadır, Uels Britaniyadadır, Türkiyədə də Zonguldak, Eğirli, Çexiyada da Karvini qeyd eləyə bilərik. Aydındır. Cənubi Afrika Respublikasında Kapı qeyd eləyəcək. Daha sonra həmkarlar, manqan və xrom ehtiyatına görə fərqlənən ölkələr. Manqana görə fərqlənəcək Braziliya, Car, Hindistan, Ukrayna. Xromit ehtiyatına görə Türkiyə dünya lideri hesab olunur. Dünya lideri deyəndə dünyanın əsas ölkələrindən hesab olunur. Qara metallurgiya 1970-ci illərə qədər sürətlə inkişaf etmişdir. Sonra etinin təsiri nəticəsində sənayedə metala tələbat azalması ilə əlaqədar artım sürəti aşağı düşür. Hazırda polad əridilməsinin mərkəzi inkişaf etmiş ölkələrdən inkişaf etməkdə olan ölkələrə, xüsusilə Çinə keçmişdir. Bu, onların sənayeləşməsi və həm də ekoloji təcavüz siyasəti ilə bağlıdır. Ekoloji təcavüzü eşitmişik. Nədir ekoloji təcavüz? İnkişaf etmiş ölkələr çeşitli sənaye sahələrini inkişafda olan ölkələrin ərazisinə köçürürlər ki, bunu ekoloji siyasət deyirlər. Əvvəllər metallurgiya müəssisələri xammar rayonlarında yerləşdirilirdisə, hazırda bu müəssisələr kömür və filizin daşındığı rayonlarda, dəniz limanlarında yerləşdirilir. Son zamanlar belə müəssisələr çox vaxt metal qırıntısı işlədən mini zavodlar şəklində istehlakçılara yaxın ərazilərdə tikilir. Daha sonra əlvan metallar yüngül əlvan metallara bölünür, ağır əlvan metallara bölünür. Yüngül alüminiumdur, maqneziumdur, titandır. Tərkibində metalın miqdarı çoxdur. Ağır əlvan metallar misdir, sinkdir, qurğuşundur, qalaydı, nikeldir. Bunların tərkibində qarışığın miqdarı çoxdur. Yüngül əlvan metallar əsasən qeyd etdiyim kimi ucuz enerji, ağır əlvan metallar əsasən xammal mənbələrinə meyl eləyir. Saflaşdırılması. Çətin əriyən metallar var, əlvan metallar, wolframlı, molibdendir, nadir əlvan metallar var, urandır, germaniumdur, toriumdur. Bahalı əlvan metallardakı qızıldır, gümüşdür, platindir. Alüminiumun xammalı boksit, nefelin, alunit. Bunu dedik. Azərbaycanda alunit yatağı var. Deməli, zəylikdən çıxarılır, daşkəsəndən çıxarılır, Quşsu Alabaşı kanat yolu vasitəsilə gətirilir Gəncə Gil Torpaq Zavoduna. Orada alüminium birinci mərhələsi həyata keçirilir. Alüminium oksid alınır. Gəncə Daşkəsən İqtisadi Coğrafi rayonunda. Sonra gəlir Abşeron Xız İqtisadi Coğrafi rayonunda Sumqayıt şəhərinə. Sumqayıt alüminium zavodunda saf alüminium alınır. Alüminium istehsalının mərhələləri. Birinci hasilat, sonra saflaşdırılır, konsentrat, alüminium oksid, nəticədə saf alüminium. Alüminium xam malı satan ölkələr Yamaykadır, Surinamdır, Gayanadır, Qvineyadır. Ucuz enerji mənbələri olmadığına görə. İthal xam mal əsasında alüminium ixrac edən ölkələr. Təsəvvür eləyin, xam malı ithal eləyir, alüminiumun xam malın Yamaykadan, Surinamdan, Gayanadan, Qvineyadan Yaponiya alır, Kanada alır, ABŞ alır, İtaliya alır, Almanya alır, sonra alüminiumu xam malı əsasında alüminium ixrac edir. Ucuz alır, baha satır. Yerli xam mal əsasında alüminium ixrac edən ölkələr öz xam malları var. Çində var, Fransada, Macaristanda, Avstraliyada, Braziliyada, Rusiyada. Özlərinin yerli xam mal əsasında. Mis qurşağı qeyd etdiyimiz ki, Kongo, Zambiya, Zimbabwe, burada da ki, Ant dağlarında Peru, Çili, əsas yataq da Çilinin ərazisində Çikukamata yatağıdır. Daha sonra əlvan metallurgiya əsasən hasilat rayonlarında yerləşdirilir. Alüminiumun əridilməsi istisna olmaqla digər əlvan metalları Latin Amerikası, Asiya, Afrika ölkələrində emal edilir. Elektrik enerjisindən asıllıq dünyada alüminium sənayesinin coğrafiyasına güclü təsir etmişdir. Alüminiumun əsas xam malı olan boksit istehsalına görə hansı ölkələr fərqlənir? Bayaq da dedik. Yamaykadır, Avstraliyadır, Surinamdır, Gayanadır, Qvineya fərqlənsə də, alüminium istehsalı ucuz enerji mənbələri olduğuna görə bir balaca da inkişaf etdiyinə görə Norveçdir, Yaponiyadır, Kanada seçilir. ABŞ-ın əlvan metallurgiya sənayesi əsasən qərb bölgəsindədir. Nəyə görə?
Çünki orada ucuz enerji istehsalı var. Orada hansı Kolumbiya çayı üzərində Grand Culus elektrik stansiyası. Mis ehtiyatına görə Çili dünyada birinci yerdədir. Ölkədə 400-dən çox mis filizi yataq mövcuddur. Yataqlar əsasən And mis qurşağında yerləşir. 1 ton çıxarılan mis xurundan 5-10 kiloqram mis əldə olunur. Bu mis filizinin kasıb olduğunu göstərir. Ona görə xammal mənbələrində saflaşdırılır. Hazırda Çilidə çıxarılan misin 90% hansı ölkələrə gedir? Yaponiya, Fransa, ABŞ, Almaniya Federativ Respublikası, Braziliyaya ixrac olunur. Baxın, qalay, mis, sink, qurğuşun. Bunlar ağır əlvan metallardır. Hara meyl eləyirlər? Xammal mənbələrinə saflaşdırılması. Titan da, magnezium da, alüminium da bunlar hara meyl eləyirlər? Enerji mənbələrinə. Yüngül əlvan metallardır axı. Kimya sənayesindən danışacaq. Kimya sənayesi 20-ci əsrin 70-ci illərinə baş verən enerji böhranı kimya sənayesinin sürətli inkişafına səbəb olmuşdur. Bu sənaye sahəsinin inkişafına onun məhsullarının ucuz başa gəlməsi, xammal bazasının geniş olması, süni xammala tələbatının artması ciddi təsir göstərmişdir. Deməli, kimya sənayesinin inkişafına nə səbəb olmuşdur? Bir də deyirik. Deməli, onun məhsullarının ucuz başa gəlməsi, xammal bazasının geniş olması, süni xammala tələbatın artması ciddi təsir göstərmişdir. Kimya sənayesinin mərkəzi neft və qazla zəngin olan region və ölkələrə keçdi. Xüsusilə polimer və üzvi sintez məhsulları İran körfəzi ölkələrində, Şimal Afrika, Meksika, Venezuela, həmçinin Çin və Hindistanda elm tutumlu kimya məhsulları istehsalı Avropada, yəni Fransa, İtaliya, Böyük Britaniya falan, Şimali Amerikadan ABŞ, Kanadada olar, Şərq Avropadan da Yaponiya. Ümumiyyətlə dəyərli həmkarlar, yadda saxlayın ki, dünyanın 3 rəqabət mərkəzi var. Qərbi Avropadır, Şimali Amerikadan ABŞ, Kanadadır, Şərq Asiyadan da bunlara qarşı Yaponiyadır. Kimya sənayesinin üstünlükləri süni materiallar istehsal edir, kənd təsərrüfatında məhsuldarlığı artırır, xammal bazası tükənmir. Mənfi cəhətlər nədir? Ətraf mühiti çirkləndirir. İndi diqqət eləyin dəyərli həmkarlar. Kimya sənayesinin sahələri. Mədən kimyası. Mədən kimyasına aiddir duz, kükürt, fosforit, apatit hasilatı. Əsas kimyaya aiddir turşu, duz, qələvi, mineral gübrələr. Üzvi sintez kimyasına aiddir plastik kütlə, plastik kimya yox, plastik kütlə, spirt, yarım fabrikat, karbohidrogen xammalı. Polimerlər kimyasına aiddir süni və sintetik materiallar kimya bilib. Məişət kimyasına aiddir əczaçılıq, məişət kimyası, bir də ki, ətriyyat kimyası. Maşın qayırmaya gəldik. Maşın qayırma digər sahələri avadanlıqlarla təmin edir. Bu sahənin inkişaf səviyyəsi ölkənin iqtisadi gücünü göstərir. Maşın qayırma bölünür. Ağır maşın qayırmaya, ümumi maşın qayırmaya, bir də dəqiq maşın qayırma. Dəqiqliyi ilə biləcəksiniz. Elektrotexnika, cihaz qayırma, robot qayırma, elektrik hesablama avadanlıqları, ehemlərdə. Ümumi maşın qayırma təkərlilərdir. Bax, bura nəqliyyat maşın qayırması aiddir, kənd təsərrüfatı maşın qayırması aiddir, dəzgə qayırma, avtomobildir, qatardır, təyyarədir və s. Aydındır. Bir də var, ağır maşın qayırma. Ağır maşın qayırmaya aiddir energetika maşın qayırması, dağ mədən maşın qayırması, yol tikinti və sənaye avadanlıqlarının istehsalı. Meşə sənayesi. Meşə sənayesinin yerləşməsi, meşə ehtiyatlarının yerləşməsi ilə üst-üstə düşür. Yer kürəsində iki meşə qurşağı var da, şimal meşə qurşağı, cənub meşə qurşağı. Şimal meşə qurşağı iynə yarpaqlı ağaclardan ibarət idi, cənub meşə qurşağı enli yarpaqlı ağaclardan ibarət idi. Şimal meşə qurşağında əsasən kağız istehsal olunurdusa, cənub meşə qurşağında əsasən ağaclar tədarik olunurdu, meyvə istehsalı üçün şimal ölkələrinə göndərilirdi. Düzdür. Meşə sənayesi iki emal mərhələsindən keçir. Mexaniki emal, kimyəvi emal. Mexaniki emala aiddir ağac tədariki, taxta, şalban, şpal, faner, mebel. Bu inkişaf etməkdə olan ölkələrdə də inkişaf edə bilər. Amma kimyəvi emala baxın, kağızdır, kardondur, kanifoldur, skibidardır, spirtdir, lakdır, boyadır. Bunlar kimyəvi emaldır. Bunların daha çox inkişaf etmiş ölkələrin ərazisinə düşəcək. Yüngül sənayenin coğrafiyası toxuculuq sənayenin yerləşməsi ilə müəyyən edilir.
Pambıq, ipək parça istehsalı təbii şəraitlə bağlı olaraq əsasən Çin, Hindistan, Mərkəzi Asiya, Yaponiya, Türkiyədə. Yun və kətan parça istehsalı isə inkişaf etmiş ölkələrdə cəmlənmişdir. Ucuz xammal, işçi qüvvəsinin çoxluğu ilə əlaqədar toxuculuq sənayesi də inkişaf etməkdə olan ölkələrə meyl edir. Qadın əməyindən də daha çox istifadə olunur. Yüngül sənaye hansı sahələri özündə birləşdirir? Toxuculuq, tikiş sənayesi, dəri xəz, ayaqqabı sənayesi. Toxuculuq ola bilər pambıq parça, kətan parça, yun, ipək parça, qeyri-toxuma məhsulları, xalçaçılıq. Tikiş sənayesi, tikiş məmulatlarının istehsalı, tikiş məmulatlarının təmirini özündə birləşdirir. Dəri, xəz, ayaqqabı sənayesi, dəri xırdavat sənayesi, xəz məhsulları, ayaqqabı. Yeyinti sənayesi. Yeyinti sənayesi qida sənayesidir, əhalini ərzaqla təmin edir. Bu sahə tələb olunan xam malı əsasən kənd təsərrüfatından alır, yadda saxlayın. Əsasən nədən alır? Kənd təsərrüfatından. Yeyinti sənayesinə nələrə aid eləyə bilərik? Biz burada adlarını deyək. Baxın, olacaq konserv sənayesi, ət məhsulları, tütün məhsulları, süddür, pendirdir, çörək bişirmədir, dən üyütmədir, şirniyyatdır, makarondur və s. Gəldik, üçüncü sektor. Üçüncü sektor xidmət sahələrini əhatə edir. Son illər xüsusilə inkişaf etmiş ölkələrdə üçüncü sektorun ticarət və nəqliyyat, turizm, rabitə, bank xidmətləri, səhiyyə və təhsil, kino və teatr, incəsənət sahələri aparıcı mövqedə keçmişdir. Bu ölkələrdə iqtisadi cəhətdən fəal əhalinin əsas hissəsi üçüncü sektorda çalışır. ABŞ-dır, Kanadadır, Yaponiyadır, İsraildir, Avstraliyadır. Qərbi Avropa ölkələrinin təsərrüfat strukturunda xidmət sahələrində işləyənlərin nisbəti 70%-ə qalxmışdır. Yəni əhalinin çox hissəsi harda çalışır? Üçüncü sektorda. Belə ölkələrdə sənaye və kənd təsərrüfatında çalışanların sayı xeyli azdır. Çünki yüksək səviyyəli texnoloji avadanlıqları tətbiq etməklə inkişaf etmiş ölkələrdə ağır əl əməyi demək olar ki, aradan qaldırılır. Nepaldır, Bangladeşdir, Efiopiyadır, Gvineyadır, Mozambikdir, Ruandadır, Butandır, Ugandadır, Burundidir. Bu kimi ölkələr inkişafdan geri qalmış ölkələrdə iqtisadi cəhətdən fəal əhalinin 5-20% üçüncü sektorda çalışır. Qalanları birinci sektorda çalışırlar. Hazırda dünyada xüsusilə inkişaf etmiş ölkələrdə iqtisadiyyatın 4-cü sektoru formalaşır və bu informasiya sahəsini əhatə edir. Məlumatların yığılması, təhlili, informasiyalar əsasında idarə etmə, elmi tədqiqat onların tətbiqi yollarını əhatə edir. Maddi və qeyri-maddi istehsal sahələri, dəyərli həmkarlar, maddi istehsal, istehsalatlı maddi nemətlər yaradan, onu istehlakçıya çatdıran bütün sahələri əhatə edir. Maddi istehsala sənaye, kənd təsərrüfatı, tikinti və tədarük aiddir. Qeyri-maddi istehsal sahələri nədir? İnsanların mənəvi tələbatını təmin edən, səhiyyə, təhsil, elmi tədqiqat, mədəni maarif, idman, incəsənət, istirahət, turizm, mənzil, kommunikasiya xidmətləri, məişət xidmətləri, dövlət idarələri, nəqliyyat, rabitə, ticarət və ictimai asayişin mühafizəsi daxildir. Maddi istehsalın ən mürəkkəb sahəsi sənaye sahəsidir. İki qrupa bölünür. Ağır sənaye, yüngül sənaye. A qrupu, B qrupu. A qrupu istehsal vasitələri istehsal edən, yəni digər məhsulları istehsal etmək üçün avadanlıqların istehsalını birləşdirir. Ağır sənayenin tərkibinə aiddir energetika, dağ mədən, maşın qayırma, metallurgiya, kimya və meşə sənayesi. Hər hansı məhsulun istehsalı prosesində təbiətə xeyli miqdarda tullantı atılır. İstehsal tullantıların qarşısının alınması müasir dövrün ən mühüm problemlərindən biridir. Elmi texniki tərəqqinin nailiyyətlərini tətbiq etməklə istehsal tullantılarını minimuma çatdırmaq mümkündür. Tamamilə tullansız texnologiyaya hələ ki keçməmişik. B qrupu yüngül yeyinti sənayesidir. İstehlak malları, yəni gündəlik aldığımız malları, əhalinin istifadə etdiyi məhsullar özündə birləşdirir. Maddi və qeyri-maddi istehsal sahələrinin əhalinin tələbatına xidmət edən sahəsi xidmət sahəsidir. Xidmət sahələrində infrastruktur xidmətlər var. Fərdi xidmətlər var. İnfrastruktur xidmətlər var, fərdi xidmətlər var, işgüzar xidmətlər var, sosial xidmətlər var. İndi gəldik. Fərdi xidmətlər nədir? Əhalinin fərdi olaraq məişət tələbatını ödəmək üçün göstərilən xidmətlərdir. İstirahət əyləncə, məsələn, uşağın ad günüdür, deyirsiniz, kloun gətirməyibə, düzdür?
Və yaxud da ki, toy var, gedirik saçımızı düzəltdiririk, və yaxud da paltar tikdiririk, və yaxud da xalça yumaq, və yaxud da ki, mühafizə xidməti. Bunlar hamısı fərdi xidmətlərdir, özümüzə xidmət eləyir. İşgüzar xidmətlər, istehsalçının təsərrüfat fəaliyyətinin səmərəliliyini artırmaq üçün xidmət edir. Məsələn, bank, marketinq, reklam, posterlərin hazırlanması, hüquq məsləhətxanası və s. Sosial xidmətlər. Sosial xidmətlər məsələn təhsildir, səhiyyədir, idmandır, mədəniyyət və s. Yəni insan sosial varlıqdır, buradan yanaşın. İstehsalın təşkili formaları. Gəlin birinci baxaq görək sənaye qovşaqları nədir? Sənaye qovşaqları bir-birinə yaxın yerləşən məntəqələrdə olan müəssisələr suya, enerjiyə, nəqliyyata, istilik və anbar xidmətlərinə qənaət etmək üçün birgə istifadə etdikdə yaranır sənaye qovşaqları. Yəni, bunlarda əsas məsələlər nədir? İsrafçılıq olmasın, tullantı olmasın, qənaət eləsinlər. Onlar bir və ya bir neçə mərkəzi şəhər ətrafında formalaşır. Azərbaycanda məsələn Bakı-Sumqayıt, şərqdə Mingəçevir-Yevlax, Gəncə-Daşkəsən qərbdə, mərkəzdə isə Şirvan-Salyan. Aydındır. Bir neçə sənaye qovşağı birləşərək sənaye rayonunu yaradır. Onlar təsərrüfatın yüksək inkişaf etdiyi ərazilərdə formalaşır. İxtisaslaşma ölkədə olan sənaye obyektlərin fəaliyyətini bir neçə formada təşkil edir. Gəl görək ixtisaslaşma nədir? Ölkədə, iqtisadi rayonda və ya müəssisədə hər hansı bir məhsulun istehsalı, xidmət göstərilməsinin üstün inkişafdır. İndi bunu mən sizə daha rahat izah edəcəm. İxtisaslaşma üçün təbii şərait olmalıdır, təbii sərvət olmalıdır, əmək ehtiyatlarından səmərəli istifadə olmalıdır və həmin məhsulun ixtisaslaşması üçün uzun müddətli şərait olmalıdır. İxtisaslaşma üçün həmin ölkə, həmin məhsul öz ölkəsini tam təmin eləməlidir və ixrac əhəmiyyətli olmalıdır. Aydın oldu. Daxili tələbatdan çox olmalıdır. Və ən əsası digər ərazilərə nisbətən ucuz başa gəlməlidir. Təmərküzləşmə, bayaq buna toxundum, istehsalın iri müəssisələrdə cəmlənməsidir. Bu istehsal iri müəssisələrdə cəmlənəndə buna deyirik istehsal təmərküzləşməsi. Metallurgiya, maşın qayırma, kimya, yüngül, sənaye, tikinti materialları istehsal müəssisələri istehsal gücünə görə iri olur. İstehsalın iri müəssisələrdə cəmlənməsinə istehsal təmərküzləşdirilir. İstehsal müəssisələrinin bir ərazidə cəmlənməsinə ərazi üzrə təmərküzləşmə deyəcək. Azərbaycanda daha çox Bakı fərqlənəcək. İstehsal obyektlərinin kiçik ərazidə cəmlənməsinə. Aydın oldu. Bunun da qarşısını almaq üçün regional siyasət həyata keçirilir. Kooperativləşmə nədir? Hazır məhsulun istehsalında iştirak edən müəssisələr arasındakı əlaqədir. MİQə, sertifikasiyaya, abituriyentlərə bu suallar düşə bilər. Diqqətli olun. Hazır məhsulun istehsalında iştirak edən müəssisələr arasındakı əlaqədir kooperativləşmə. Kooperativləşmə daha çox maşın qayırma müəssisələri arasında özünü göstərir. Məsələn, Gəncə Avtomobil Zavodu Rusiya və Belarusiyadan gətirilən ehtiyat hissələri ilə müxtəlif təyinatlı maşınlar hazırlayırlar. Kombinələşmə texnoloji cəhətdən bir-biri ilə qarşılıqlı əlaqədə olan istehsal prosesinin bir müəssisədə cəmlənməsidir. Bax, kooperativləşmədə hazır məhsulun istehsalında iştirak edən müəssisələr arasındakı əlaqədir. Yəni, həmin o müəssisələr bir ərazidə deyil, ayrı-ayrı ərazidədir, amma əlaqə var. Kombinələşmədə həmin müəssisələr bir ərazidə cəmlənir. Kombinələşmə prosesi özünü nədə göstərir? Kombinatda. Kombinat nədir? Məhsulu kombinələşmədə artıq o müəssisələr bir ərazidədir axı. Orada tullantı da yaranmır. Bax, kombinatlarda özünü göstərir kombinələşmələr. Kombinat nədir? Məhsulu ardıcıl olaraq tam emal edən, bir-birinə xidmət edən, tullantılara emal edən müəssisələrdir. Metallurgiya, kimya, yüngül və yeni sənaye sahələri təşkil edir. Metallurgiya kombinatlarında dəmirdən çuğun alınır, sonra polad əridilir, poladdan son məhsul olan prokat. Prokat son məhsul deməkdir. Boru, dəmir yol reysləri, polad lövhə, metal məhdillər hazırlanır. Gəldik alternativ dəyər, alternativ seçim, son hədd xərc, son hədd fayda. Bununla da biz dərsimizi yekunlaşdırırıq. Təsərrüfatın inkişafının ilkin vaxtlarında iqtisadi və maliyyə imkanları məhdud olduğu hallarda həyata keçirilməsi mümkün olan iki proqramdan biri seçilir. Bu zaman ehtiyatda qalan layihənin qiyməti alternativ dəyər hesab olunur. Məsələn, iqtisadi rayonlarda hansı kənd təsərrüfatı bitkisinin becərilməsinə üstünlük verilməsi və hansı sənaye obyektlərinin tikintisinin həyata keçirilməsi sahəsində seçim aparılarkən ilkin vaxt onlardan birinə üstünlük verilir. Tutaq ki, şirkətə 2 dənə 5-6 milyonluq paket
belə deyək, təklif olunur. Şirkətin də cəmi 10 milyon pulu var. Düzdür, 6 milyon, 6 milyon. 2 paketin birini götürə bilir də təklif olunan. Çünki 12 milyon eləyir axı. O yerdə qalır ha, birini götürür. O yerdə qayalanın dəyəri olur alternativ dəyər. Götürdüyü sənədi alternativ seçimdir. Alternativ seçim bir çox hallarda illi tələbatın ödənilməsi və ya təsərrüfatın sahə strukturunun təkmilləşdirilməsi lazımdır. Bunun üçün hazırda istehsal edilən məhsullar və ya göstərilən xidmətlərlə yanaşı yenilərinin də təşkilinə zərurət yaranır. Bu halda əvvəldən olan sahələrdə müəyyən məhdudiyyətlər yarana bilər. Bu zaman alternativ seçim aparılır. Nədir alternativ seçim? Bir əmtənin və xidmətin əlavə miqdarının əldə edilməsi məqsədi ilə digərinin müəyyən miqdarından imtina edilməsidir. Bəyəxları, birini seçdik, yerdə qalan alternativ dəyərdir, yerdə qalanın dəyəri. Amma seçdiyimiz alternativ seçimdir. Daha çıxar da tətbiq olunur, Naxçıvan Muxtar Respublikasında tətbiq olunur. Son hədd xərc, son hədd fayda. Əlavə bir məhsul vahidinin istehsalı üçün tələb olunan xərclər son hədd xərclərdir. Son hədd xərc qoyandan sonra gələn əlavə fayda isə son hədd faydadır. Daha sonra burada elmi texniki inqilab qaldı. Bu biraz çox olacaq. Bu inşallah bizim növbəti dərsimiz olacaq. İnşallah Allah deyən olsun. Çox sağ olun. Dərsimiz bu qədər. Təşəkkür edirəm.